Salam əziz izləyicilər. Bu videoda Dimin 20 sınaq kitabından 4-cü qrup üzrə 11-ci sınağı izah edəcəm. Başlayırıq. Birinci sualdan. 3 reaksiya verilib. Bunlar üçün ümumi olan fikirləri götürməliyik. Öncə reaksiyaları yazaq. Birinci reaksiya kalsium karbidin su ilə reaksiyası alınır. Kalsium hidroksid və C2H2 yəni asetilen qazı. İkinci reaksiya kalsium özünün suyla reaksiyasıdır. Buradan da yine kalsium hidroksid alınır və hidrogen qazı alınır. Üçüncü də kalsium nitridin suyla reaksiyası. Buradan da kalsium hidroksid və amonyak qazı alınır. Bir də deyir kalsium hidroksid alınır. Bəli, gördüyünüz kimi üçündən də alınır. 2-də deyir qaz halında maddə alınır normal şəraitdə. Bəli, asetilen, hidrogen, amonyak üçü də qazdır. Oksidləşmə reduksiya reaksiyasıdır. İkinci bəli, amma birinci deyil. Həmçinin üçüncü də deyil. Ona görə bunu aid edə bilmirik. Dəyişmə reaksiyasıdır. Bunu da aid edə bilmirik hamısına. Məsələn, ikincisi əvəz etmə reaksiyasıdır. Dəyişmə deyil. 1 və 2 A variantı ümumidir. 2'də deyir ki, sikloalkanın Z sayda ikili karbonu var. 2 dənə üçlü, bir dənə dördlü karbonu var. X minimal karbon atomludursa Z'i müəyyən etməliyik. Minimal karbon atomludursa biz siklopropan zəncirini düşünürük. Çünki ən qısa sikloalkan zənciri siklopropandır. İndi düşünürük. Siklopropanda 3 tane karbon var. Üçü de ikili karbondur. Yani 2 müxtəlif karbonla birleşmiş karbondur. Bize lazımdır üçlü karbon 2 dənə, dördlü karbon 1 dənə. Gəlin versiyaları yoxlayaq. Məsələn, bu karbonu dördlü karbon eləyək. 2 dənə karbonu birləşdirək. Hal-hazırda burada olan karbon dördlü karbondur. Amma bizə üçlü karbonlar lazımdır 2 dənə. Gəlin bu bir karbonları da üçlü edək. Məsələn, baxın bu karbonda, bu karbonda. Hal-hazırda ikisi də üçlü oldu. Qalanları birli karbonlardır. Minimum karbon atomu lazımdır amma bizə. Hal-hazırda 7 karbonlu bir sikloalkan yazmışıq. Gəlin başqa ehtimallara da baxaq. Məsələn, yenə siklopropan zənciri götürək. 2 dənə üçlü karbon olsun deyə, məsələn, bura 2 dənə izopropil radikalı çəkək. Hal-hazırda yox, 2 dənə yox. Artıq burada neçə dənə üçlü oldu? 4 dənə üçlü oldu. Belə eləməyək. 2 dənə üçlü karbonun olması üçün 2 dənə metil radikalı birləşdirək. Baxın, nöqtə ilə işarələdiyim buradakı karbonlar artıq üçlü karbonlardır. İndi bizə bir dənə də dördlü karbon lazımdır. Bu karbonu da dördlü edək məsələn. 1, 2, 3. 3 tane karbon birleştirdik ki bu karbon dördlü olsun. Belə olan halda minimum oldu mu karbonların sayı? Neçə dənə oldu? 3, 4, 5, 6, 7, 8 dənə oldu. Xeyr. Demək ki birinci yazdığımız versiya daha doğruydu. Onun üzərindən suala cavab verək. İkili karbonların sayını soruşur. Bu versiyada ikili karbon yoxdur. Birlilər, üçlülər və dördlü var. İkili karbon yoxdur. Ona görə cavab olur A variantı 0. 3'də nə deyir? Reaksiyalar üçün ümumi olan nədir? Reaksiyalar. Formaldehidin kalsium hidroksid iştirakında reaksiyası nəyə çevrilir? Glukozaya çevrilir. C6H12O6 Butlerov reaksiyası. Sonra alınan glikozada süt turşusuna qızqırır. Süt yazaq bura. Süt turşusuna qızqıranda elə sadəcə süt turşusu alınır 2 mol. Burada da bizə 6 mol formaldehid lazım idi. İndi baxırıq. Bir maddə alınırmı? Bəli, bir maddə alınır. Karbohidrat alınırmı? Birincidə hə, amma ikincidə yox. Süt turşusu karbohidrat deyil. Karbonun kütlə payı dəyişmir deyir. Düz deyir, bəli, yoxlasanız görəcəksiniz ki, karbonun kütlə payı dəyişmir. Onsuz da
bir madde bir maddeye çevrilir. 2 veya 3 maddeye çevrilmir. Ona göre karbonun kütle payı değişmeyecek. Parçalanma reaksiyasıdır mı? İkincisi he ama birincisi yok. Ona göre 4'ü götürmürük. 1 ve 3 doğru cevaptır. D variantı. 4'te nə deyir? Sulfat, ortofosfat verilib. Pi rabitələrin sayını polyar rabitələrin sayına bölüb 100'ə vurmalıyıq. Sulfatın formulunu yazaq. Açıq quruluşu H2SO4'ün. Hidrogenləri oksigen körpüsü vasitəsilə mərkəzi atoma birləşdirirəm. Qalır 2 oksigen, onları da 2 qat rabitə ilə yenə mərkəzi atoma birləşdirirəm. Sulfatda 2 dənə pi rabitə var. Böləcəm polyar rabitələrin sayına. Yəni 8 rabitə var, 8 də polyardır. Vuracam 100%'ə, cavab olacaq 25%. Deməli A, D, Y ola bilməz. Ortofosfatın açıq quruluşunu yazıram. 3 əsaslı turşudur. Oksigenləri mərkəzi atoma birləşdirirəm və bir oksigen qalır ki, onu da yenə 2 qat rabitə ilə mərkəzi atoma birləşdirirəm. Ortofosfatda bir dənə pi rabitə var. Ümumiyyətlə 8 dənə polyar rabitə var. 8'də 1 100%'ə çevirəndə olur 12,5%. Yəni B variantı doğru cavab olur. 5-ci sual. Amonyakın katalitik oksidləşmə reaksiyasında 48 qram oksigen reaksiyaya daxil olarsa, oksidləşmə məhsulunu və onun kütləsini müəyyən edin. Amonyakın oksigenlə 2 reaksiyası var. Bu reaksiya temperaturda aparılsa azot qazı və su alınır. Amma bizə katalitik oksidləşmə deyirsə, katalizator da var. NO və su alınacaq. Əmsallaşdıranda 4, 4, 6, 5 şəklində olacaq. İndi baxırıq, 48 qram oksigen reaksiyaya daxil olub. Biz nəyi tapmalıyıq? Oksidləşmə məhsulunu və kütləsini. Oksidləşmə məhsulu burada azot monooksiddir. Çünki azotun dərəcəsi -3'dən -2'yə qalxıb. Amonyakda -3, NO-da -2. Deməli biz NO-nun kütləsini tapmalıyıq. Cavab ya C'dir ya da D. 5 mol oksigen, 5 vur 32. Oksigenin bizə ayrı verilsə də biz MR-ni götürəcəyik. 32'ni vuracağıq. 5'e 160 qram olacaq. Və NO-nun MR-i 16 plus 14, 30. 30'u vuracam 4'e 120 qramdır. Ona görə də X-i tənasüblə tapacağıq. 36 qram. Yəni C variantı doğru cavabdır. 6'da deyir hansı maddələrlə reaksiyada kükürt dioksid oksidləşdirici xassə göstərir. Baxaq. 1. Oksigeni yoxlayaq. SO2 plus O2. SO3. Kükürdün dərəcəsi 4'dən 6'ya qalxdısa bu reduksiya edici xassədir. 2. SO2 plus H2 alınır S plus H2O. Kükürt müsbət 4'dən 0'a düşdüsə bəli, oksidləşdirici xassə göstərir. 3. SO2 plus natrium OH. Buradan natrium OH'ın mol sayına görə natrium hidrosulfit və ya natrium sulfit duzları alına bilər. Məsələn, biz natrium hidrosulfit götürək. Fərq etməz. Hər ikisində kükürdün dərəcəsi dəyişmir. Müsbət 4 olaraq qalır. Yəni bu reaksiya ümumiyyətlə oksidləşmə reduksiya reaksiyası deyil. Və 4-cü SO2'nin H2S ilə reaksiyasının məhsulları kükürd və sudur. İkinci reaksiyada olduğu kimi. Burada da kükürd müsbət 4'dən 0'a düşdüyünə görə SO2'nin içindəki kükürddən söhbət gedir. Ona görə SO2 oksidləşdirici xassə göstərəcək. 2 və 4 doğru cavab olacaq. 7. Maddəmiz spirtdir. 1 molun tam yanmasından alınan maddələrin kütlələrinin cəmi 266'dır. Molekulda hidrogen atomlarının sayını tapmalıyıq. Spirti yandıraq. Alınacaq karbon qazı plus su. Əmsallaşdıranda bura N, bura M plus 1, burada 3M böl 2 yazmalıyıq. İndi 1 molun tam yanmasından alınan maddələrin kütlələrinin cəmi lazımdır bizə. Karbon qazının MR 44'dürsə 44 N yazacağım. Suyun MR 18'dir. 18 M plus 18 yazacağım.
Çünki mol sayı n plus 1'dir. İndi bunları toplayacağım. Olacaq nə qədər? 62n plus 18. Bunu bərabər edəcəm 266'ya. Deməli 62n bərabərdir 248'ə. N bərabərdir 4'ə. Yəni bizim spirtimiz C4H9OH-dır. Biz burada hidrogen atomlarının sayını tapmalıyıq bu spirtdə. O da 10'a bərabər olur. A variantı doğru cavabdır. 8'de deyir ki, palmitin turşusu molekulunda karbon atomlarının sayı bütün atomların sayının neçə faizini təşkil edir? Burada bizdən tələb olunan şey palmitin turşusunun formuludur. C15H31COOH. Formulu bilirsinizsə vəssalam. Sualı yazmaq çox asandır. Atomların sayı 15 plus 31 plus COOH-da da 4 atom var. Nə qədər eləyir bu? 50 atom. Karbonların sayı, deyir bu atomların sayı neçə faizini təşkil edir? Karbon neçə dənədir? 16 dənə. 50'də 16 vur 100 bərabərdir 32 faizə. D variantı doğru cavabdır. 9. Aha. Silisyum, azot və kükürt verilib. Kütlələri bərabərdir. Reaksiyaya daxil olan oksigenin maddə miqdarlarını, mol miqdarını müəyyən etməliyik, müqayisə etməliyik. Silisyum plus oksigen, silisyum dioksid, əmsallaşdırmağa ehtiyac yoxdur. Azot plus oksigen, azot monoksid, əmsallaşdırdım. Kükürt plus oksigen, kükürt dioksid, yenə də əmsallaşdırmağa ehtiyac yoxdur. Kütlələrini bərabər götürmüşük. Hamısının üstünə M yazıram. Və mənə lazımdır onların emeri. Gəlin rəngi dəyişək. Silisyumun ayeri 28'dir. Azotun emeri 28'dir. Kükürdün emeri 32'dir. Reaksiyaya daxil olan oksigenin maddə miqdarı. Deməli silisyum və azotun hər ikisinin emeri 28 olduğuna görə onların kütlələrini bərabər götürdükdə mol sayları da bərabər olacaq və reaksiyaya daxil olan oksigenlərin mol miqdarı da bərabər olacaq. Yəni X Y-a bərabərdir. Cavab ya A-dır ya da D-dir. Qalır bir dənə kükürt. Kükürdün ayeri silisyum və azotdan böyük olduğuna görə hamısını eyni kütlədə götürdükdə silisyumun mol sayı kiçik olacaq. Kiçik olduqda da reaksiyaya daxil olduğu oksigenin mol sayı da X və Y-dan kiçik olacaq. Yəni X bərabərdir Y-a, o da böyükdür Z-dən. Cavab da olur D variantı. Davam edirik 10-cu sualla. Aha, maraqlı bir məsələdir. A mol X qazı ilə 4,5 mol Y-dan ibarət qaz qarışığının orta molyar kütləsi guruldayıcı qazın orta molyar kütləsinə bərabər olur. Y-ın nisbi molekul kütləsini hesablayın deyir. Biz burada çox şey eləməliyik. Gəlin öncə bu qıraqdakını silək. Bir dəqiqə. Aha, metil bromidlə, yəni CH3 bromla natriumun reaksiyasını aparaq. Vürs reaksiyasıdır. Hərəsindən 2 mol götürəcəyik. Alınacaq 2 mol natrium bromid və CH3'lər bir-birləri ilə birləşərək C2H6 əmələ gətirəcəklər. Deməli biz 380 qram metil bromid, 92 qram da natrium götürmüşük. Metil bromidin emeri nə qədərdir? Gəlin hesablayaq burada. Emer metil bromid CH3 brom 12 plus 3 plus 80. Nə qədər eləyir? 15, 80, 95. Metil bromidin emeri 95-dirsə 2 mol olur 190 qram. Natriumun da ayeri 23-dirsə 2 mol olur 46 qram. Aha. İndi nə edirik? Alınan C2H6 190'ın 46'ya nisbətdə geçsəydi reaksiya 1 mol C2H6 alınacaqdı. Amma üstdəki rəqəmlər altdakı rəqəmlərdən 2 dəfə böyükdür deyə deyirik ki 2 mol C2H6 alınır. Yəni A mol X qazı alınır. A mol X qazı neymiş?
2 mol S2H6 imiş. Yazıram bura. 2 mol S2H6. Bunu tapdıq. Və deyir ki 2 mol S2H6 ilə 4,5 mol Y-dən ibarət qaz qarışığının orta molyar kütləsi gürüldayıcı qazın orta molyar kütləsinə bərabərdir. Bura 4,5 molda Y qazı əlavə edirəm. Belə bir qarışıq hazırlayıram. Və gürüldayıcı qaz qarışığını yazıram burada. Gürüldayıcı qaz qarışığı 2 mol hidrogen, 1 mol oksigen deməkdir. Və bu qaz qarışığının orta molyar kütləsini tapıram. Nö1 M1, Nö2 M2 bölünsün Nö1 plus Nö2. Yəni 2 vur 2 plus 1 vur 32 bölünsün 3. 36-nı 3'ə böləndə olur 12. Və belə çıxır ki, o biri qaz qarışığının da orta molyar kütləsi 12'dir. Yazıram. M orta bərabərdir. 2 vurulsun 30, yəni etanın emeri plus 4,5 vurulsun Y. Bu da Y qazının emeri. Böləcəm 6,5 mola, yəni 2 ilə 4,5'in cəminə bərabər olacaq 12'yə. İndi hesablayaq bunu. 60 plus 4,5 Y bərabərdir 78. Eləmi? Düz oldu mu? Bəli, 78. Buradan nəticə çıxır ki, 4,5 Y bərabərdir 18'ə, Y də bərabərdir 4'ə. Belə bir maraqlı məsələ. 11'də deyir, hansı reaksiyadan alınan bütün maddələr xlor ilə qarşılıqlı təsirdə olmur. A reaksiyasından alınır kalium hidroksid və hidrogen. Hər ikisi xlorla qarşılıqlı təsirdə olur. B'dən alınır S plus H2O. Hər ikisi xlorla reaksiyaya girir. C'dən alınır H flor plus O2. Cavab olur C variantı. Nə H flor, nə də oksigen xlorla reaksiyaya girmir. Yazıram bura. Xlor plus H flor getmir reaksiya, çünki xlor floru çıxara bilmir, sıxışdıra bilmir. Həmçinin xlor plus oksigen heç bir halogen oksigenlə reaksiyaya girmir. D'ni yazsaq, hidrogen peroksidin parçalanmasından alınır su və oksigen. Burada su xlorla reaksiyaya girə bilir. Y'dən alınır CO və H2. Hər ikisi xlorla reaksiyaya girə bilir. 12. Duzlar verilib bizə. Hidrolizindən alınan mühiti, hidrolizindən alınan duzu və hidrolizində mərhələlərin sayını tapmalıyıq. Burada hidrolizdən alınan duz məsələsində aralıq məhsuldan söhbət gedir. Baxın, dəmir 2 nitratda aralıq məhsul kimi dəmir OHNO3 alına bilər. Yəni, əsasi duz alına bilər. Ki, cavab ya B'dir, ya Y'dir. Kalium 3PO4'də də aralıq məhsul kimi kalium 2HPO4 və kalium H2PO4 duzları alınır. Bunlarda turş duzlardır. Belə də deyə bilərik. Dəmir 2 nitratın məhlulunda mühit turşdur. Aralıq məhsul olur əsasi duz. Kalium ortofosfatın məhlulunda mühit əsasidir. Aralıq məhsul olur turş duz. Yəni, mühitlə aralıq məhsul bir-birinin əksi olacaq. Bir də hidrolizində mərhələlərin sayında nəyə baxırıq? Baxın, burada nitratlar bir-bir qopacaq. Yəni, bir-bir qopacaq deyəndə ki, öncə ferrum OH-NO3 yaranacaq, sonra da ferrum OH2 və HNO3 iki mərhələdə baş verəcək. Kalium ortofosfatda isə kalium 3'dən olduğuna görə 3 mərhələdə baş verəcək. Cavab nə olur? D variantı. 13. X hansı maddələr ola bilər? Silisium O2 4 elektron alaraq Y-ə çevrilir. Avtomatik burada mən 1 və 4'ü götürəcəm cavab olaraq. Niyə? Silisium O2 magneziumla reaksiyaya girəndə alınır silisium və magnezium oksid. Baxın, bu reaksiyada silisiumun dərəcəsi 4'dən 0'a düşür, yəni 4 elektron alır. Həmçinin silisium O2'nin karbonla reaksiyasından da silisium və dəm qazı alınır. Burada da silisiumun dərəcəsi müsbət 4'dən 0'a düşür. Gördüyünüz kimi
Yenə 4 elektron qəbul edir. Cavab 1 və 4'dür. B variantıdır. 2 və 3 dənə baş verir bəs. İkincidə silisyum dioksid plus natrium OH. Natrium OH-ın mol sayına görə buradan turş və əsasi duz alına bilər. Və yaxud natrium OH-ı 2 mol götürsək, turş və əsasi duz yox, üzr istəyirəm, turş və normal duz alına bilər. Hər ikisində silisyumun dərəcəsi müsbət 4 olaraq qalacaq. Yəni burada elektron alışverişi baş vermir. Həmçinin silisyum dioksidin H-florla reaksiyasında da yenə silisyumun dərəcəsi müsbət 4 olaraq qalır. Elektron alışverişi baş vermir. 14. XO4 2 mənfi ionunda 58 elektron var. X atomunda normal halda cütləşməmiş elektronlar bütün elektronların neçə faizini təşkil edir? XO4 2 mənfidə əgər 58 elektron varsa, X-in neçə elektronu var tapaq. X neçə elektronu var bilmirik. Oksigenin 8 elektronu var. 4 vur 8 32. Üstünə də bu 2-ni gəlirəm. Bərabər olur 58-ə. X bərabərdir 58 çıx 34'e. Yəni 24 elektronu var X-in. Bu hansı elementdir? Xromdur. Xromun xarici elektron təbəqəsində bir fərqlilik var idi. O 4s1 3d5 konfigurasiyasına malik olurdu. Yəni S elektronu da təkdir. D yarım səviyyəsində olan həmin 5 elektronun 5'i də təkdir. Toplam xromun normal halda 6 tək elektronu var. Yəni 24 elektronundan 6'sı təkdirsə, bu 25% deməkdir. C variantı. 15'də deyir, termiki parçalanmasından alınan mürəkkəb maddələrin sayı. Lityum nitrat aktiv metal nitratı olsa da nitrit duzu və oksigen alınmır buradan. Lityum oksid, NO2 və O2 alınır. Magnezyum nitrat, orta aktiv metalların nitrat duzları parçalanan zaman həmin metalın oksidi, NO2 və O2 alınır. Ki lityum da özünü bu cür aparır. Özünü orta aktiv kimi aparır burada. Və CV2 nitrat, misdən başqa digər pasiv metalların nitrat duzları parçalananda metalın özü alınır, NO2 və O2 alınır. Biz bu reaksiyalardan alınan mürəkkəb maddələrin sayını tapmalıyıq. Lityum nitratdan 2 dənə, magnezyum nitratdan 2 dənə, CV2 nitratdan 1 dənə. 2-2-1 A variantı. 16. 3 dənə duz verilib deyir, bunların termiki parçalanmasında bərk maddənin kütləsinin zamandan asılı qrafikini müəyyən edin. Maraqlı bir sualdır. Amonyum xlorid. Birinci. Amonyum xlorid parçalananda alınır amonyak qazı və xlorid. Bərk maddə alınmır, yəni. Alınan xlorid də qaz halında ola bilər. Çox güman ki, qaz halındadır. Yəni burada bərk maddə olmayacaq. Bərk maddənin kütləsi düşəcək 0'a. Yəni ikinci qrafikə aiddir 1. Amonyum dixromat. Bu reaksiya azotun laboratoriyada alınma reaksiyasıdır. Azot qazı alınır. Xrom 2O3 və su alınır. Ki burada alınan 3 maddədən biri bərk maddədir. Xrom 3 oksiddən söhbət gedir. Yəni bərk maddənin kütləsi 0'a düşmür. Müəyyən qədər azalır. Birinci qrafik. Və amonyum nitrat. Bu da parçalananda azot 1 oksid və su alınır ki, yenə bərk maddə olmadığına görə bu reaksiyanı da ikinci qrafikə aid edirik. Deməli, cavab olur D variantı. 17'ye çatdıq. 2 brom 2 metil propanın natriumla reaksiyasından X maddəsi alınır deyir. Hansı ifadələr doğrudur? Öncə maddəni yazaq. İki brom 2 metil propanı çəkdim. Üstünə gəlirəm natrium. Hərəsindən 2 mol götürəcəm Würz reaksiyasında. 2 mol natrium bromid alınacaq. Plus, baxın, bu radikal, üçlü butil radikalıdır.
2 dənə olduğuna görə öz-özünə birləşəcək o radikal və belə bir maddə alınacaq. Güzgüdəki kimi öz-özünə birləşir. Alınan bu maddə haqqında hansı ifadələr doğrudur? Birincidə deyir, molekulunda 2 ədəd üçlü karbon atomu var. Varmı burada üçlü karbon? Yoxdur. Dördlü karbonlar var 2 ədəd. Üçlülər yoxdur. 1 getdi. Səmərəli üsulla adı trimetil izopropil metandır. Bu karbonu mərkəz olaraq götürsək, trimetil, bəli, metil, metil, metil. Bir dənə də üçlü butil birləşib bura. Yəni, səmərəli üsulla adı belə olacaq. Trimetil, üçlü butil, metan. Ta izopropil olmayacaq. 2 də səhvdir. 3-də deyir, molekulunda 18 polyar kovalent rabitə var. Alkanlarda karbonla karbon arasında rabitə var. Bir də karbonla hidrogen arasında rabitə var. Karbonla karbon arasındakı rabitələr qeyri-polyardır və bunlar karbonun sayından bir vahid az olur. Karbonla hidrogen arasındakı rabitələr polyardır. Bunlar hidrogenin sayı qədər olur. Yəni 2n plus 2 qədər olur. Bizdə də hidrogen neçə dənədir? 18 dənədir. Deməli 18 polyar kovalent rabitə var. Bəli. 4-də deyir 2,5-li metil heksanın izomeridir. Gəlin çəkək. Heksan deyirsə əsas zəncirində 6 karbon var. 2-də 5-də metil var. Digərlərinin hidrogenlərini də yazsaq. Bəli, 2,5-li metil heksanın izomeridir, çünki ikisində də 8 karbon var. İkisi də C8H18-dir. 3 və 4 doğru cavabdır. C variantı. 18. İkili butilamin və alfa alanin üçün eyni olan nədir? İkili butilamin NH2, CH3, CH2, CH3. Bu ikili butil amindir. Bir də alfa alanin deyirsə, bu da budur. Amin turşuların ikinci nümayəndəsi. 1. Asimetrik karbon atomlarının sayı. Bu asimetrikdir, bu asimetrikdir. Hərəsində bir asimetrik karbon var. Nədir asimetrik karbon? 4 tərəfinə 4 müxtəlif radikal birləşmiş karbon. Nisbi molekul kütləsi eyni deyil, çox güman ki. Bunu saxlayaq axıra. Birli karbon atomlarının sayı. Birli karbon. Neçə dənədir? 2 dənədir də, elə deyilmi? Baxın. Bu birlidir, bu birlidir. Alanində də bu birlidir, bu birlidir. Bəli, birli karbon atomlarının sayı eynidir. Metil qruplarının sayı eyni deyil. Deməli, amində 2 dənə metil qrupu var. Alanində 1 dənə metil qrupu var. Bunu çıxdıq. Nisbi molekul kütləsini də hesablamıram. Özünüz ehtiyac duyursunuzsa ayrılar verilib hesablayın ki, eyni görünmür. 1 və 3 doğru cavabdır. A variantı. 19. Eyler-Venn diaqramına uyğun bəndləri müəyyən edin. Biri propendir, alkenlərin ikinci nümayəndəsidir. Biri də butadiyen 1,3'dür. Alkadiyen. Qaz halındadır. İkisi də 3 veya 4 karbon varsa qaz halındadır. Molekulunda bütün karbon atomları sp2 halındadır deyirsə, bu butadiyena aiddir. Çünki 4 karbon var, 4'ü də sp2'dir. Amma propende 3'ündən ikisi sp2, biri sp3'dür. Molekulunda bir metil qrupu var deyirsə, bu propene aiddir. Söhbət CH3'dən gedir. Divinildə gördüyünüz kimi, yəni butadiyen 1,3'ün digər adı divinildir. Divinildə metil qrupu yoxdur. 4'də deyir, etanolon 425 Celsi'də sink oksid, alüminyum oksid iştirakında dehidrogenləşməsi və dehidratlaşmasından alınır. Bəli, bu reaksiyaya Lebedev reaksiyası deyilir və buradan divinil alınır. Divinil plus su plus hidrogen alınır. Cavab nə olur? 3, 2, 4, 1. Yəni
B variantı olur. 20'de elementar halkasında 10 karbon olan polimeri müəyyən edin. Neylon lifi. Neylon lifi neden alınırdı? Heksametilen diamindən ve adipin turşusundan. Burada 10 yok, 12 karbon var. Polimetil metakrilat, yani üzvi şüşə. Metil metakrilatın polimerləşməsindən alınırdı ki, burada da elementar həlqədə 5 karbon var. Kapron lifi. Epsilonamin kapron turşusunun polikondensləşməsindən alınır. 6 karbonu var. Sellulozanın elementar həlqəsində yenə 6 karbon var. Çünki selluloza C6H10O5N'dir. Elementar həlqədə 6 karbon görünür. Qalır geriyə bir dənə lafsan lifi. Nədir lafsan lifi? Nədən alınır? Etilen glikoldan ve tereftal turşusundan. Etilen glikoldan qalan 2 karbon var. Tereftal turşusundan qalan 8 karbon var. Toplam olur 10 karbon. Yəni cavab Y variantıdır. 21. Nisbi molekul kütlələri bərabər olan 3 dənə duz verilib. Lityum xloro X. Aha. Şərtdə deyir ki, birinci birləşmədə xlorun dərəcəsi maksimaldır. Yəni xlorun maksimum dərəcəsi müsbət 7-dir. Deməli bu lityum xloro 4-dür. Və bunun emeri digərlərinin emerinə bərabərdirsə, aha. Baxın, deməli digəri natrium xloro 3-dür. O birisi də kalium xloro 2-dir. Hardan bilirəm? Lityumla natriumun ayrıları arasında 16 fərq var. 23 çıx 7, 16. Deməli, oksigenin birini azaltmalıyıq. Həmçinin natriumla kaliumun ayrı arasında da 16 fərq var. Orada da oksigenin birini azaltdıq. Oksigenləri azalda getdik. Onda bu olur natrium xlorat və kalium xlorit. Bəli. A variantı. 22. Nə deyir? Z maddəsi üçün hansı ifadələr doğrudur? Reaksiyaları yazaq. Kuprum 2S plus O2 alınır buradan. Kuprum 2O plus SO2. Alınan Y çox güman ki bu maddədir. Mis 1 oksiddir. Çünki Y-ın yenidən mis 1 sulfitlə reaksiyası verilib ki, buradan da mis və SO2 alınır. Bəli. Yəni X maddəsi SO2'dir. Çünki hər iki reaksiyadan alınıb. Z də misdir. Z maddəsi üçün hansı ifadələr doğrudur? Hə, misdən söhbət gedir. Açıq çəhrayı rəngli metaldırmı? Bəli. Kəskin iyili qazdırmı? Xeyr, bu SO2'dir. Piritin tam yanmasından alınırmı? Xeyr, bu da SO2'dir. Su ilə reaksiyaya daxil olmur deyirsə, bəli, pasiv metaldır. Su ilə reaksiyaya daxil olmur. 1 və 4 doğru cavabdır. Çatdıq açıq suallara. 23. Etilen və asetilendən ibarət %5 mol qaz qarışığı ilə tam reaksiyaya 240 qram 4%li bromlu su məhlulu sərf olunmuşsa, ilkin qarışıqda etilenin həcm payını faizlə hesablayın deyir. Etilen C2H4'dür. 1 mol bromla reaksiyaya girə bilər. C2H4 brom 2'ye çevrilə bilər. Asetilen C2H2'dir. 1 molu 2 mol bromla reaksiyaya girə bilər və C2H2 brom 4'e çevrilə bilər. Əgər etileni X mol, asetileni Y mol götürürəmsə, bizə deyir ki, %5 mol qaz qarışığı var. Deməli, X plus Y bərabərdir %5'ə. Tam reaksiyaya daxil olur 240 qram 4%li bromlu su məhluluyla. 240'ın 4%i nə qədər edir? 9,6 qram. Aha. Belə deyək, 1 mol etilen
160 qram bromla reaksiyaya girir. Deməli, x mol etilen də 160 x bromla reaksiyaya girəcək. Ya da bunu molla yazaq, eləmi? 240 qram 4%li dedik ki, məhlulda 9,6 qram brom var. 9,6 qram brom neçə moldur? Öncə onu tapaq. Bromun ayrı 80 verilib. Emeri 160'dır. Deməli, 1 molu 160'dır. Bəs 9,6 qramı neçə moldur? 960 olsaydı 6 mol olacaqdı. %6 moldur. Aha. X'i tapdıq %6. Onda belə deyək. 1 mol etilen 1 mol bromla reaksiyaya girirsə, x mol etilen də x mol bromla reaksiyaya girəcək. Asetilenə baxaq. 1 mol asetilen 2 mol bromla reaksiyaya girirsə, y mol asetilen də 2y bromla reaksiyaya girəcək. Və reaksiyaya sərf olunan bu bromların mol saylarının cəmi %6 moldur. %6 molu da bayaq gördüğünüz necə tapdıq. 240 qramın 4%'ini tapdıq. Bu oldu 9,6 qram. O da %6 mol olduğuna qərar verdik. Şimdi x plus 2y'ın %6 olduğunu dedik. Onda buradan belə çıxır ki, y bərabərdir %1'ə. X da avtomatik bərabər olur %4'ə. Yəni biz %1 mol asetilen, %4 mol da etilen götürmüşük. Bizdən etilenin həcm payı soruşulur. Ümumiyyətlə %5 mol qaz qarışığının %4'ü etilen oldusa, bu olur 80%. Belə bir məsələ. 24. Peki O5 nə ilə reaksiyaya daxil olur? Suyla. Özü də baxın qızdırılır. Peki O5'in suyla reaksiyası 3 cür gedir. Qızdırıldıqda, yəni 100 dərəcədə H3PO4 alınır. Əmsallaşdırıram. 2, 3, 1. Aha. 71 qram P2O5'imiz var. 129 qram da suyumuz var. Alınan məhlulda turşunun kütlə payını tapmalıyıq. Bizə lazımdır. Mr P2O5 tapaq. 62 o da 80. 142. 142 qram P2O5 3 mol suyla reaksiyaya girir. Yəni 54 qramla və 2 mol ortofosfat turşusu alınır. Ortofosfatın emeri neçədir bəs? Hesablayırıq 98. 2 mol ortofosfat 196 qram. İndi P2O5'in üstünə 71 yazdıq. Deməli, digər rəqəmlər də, üstə yazacağımız digər rəqəmlər də altdakıların yarısı boyda olacaq. 142'nin yarısı 71, 54'ün yarısı 27 qram. 196'nın yarısı 98 qram. Onda belə çıxır ki, bizim qabda 129 qram suyumuz var idi. Onun 27'si sərf olundu, 102 qramı qaldı qabın içində. Və 98 qram da turşu alındı. H3PO4 alındı. Deməli, son qalan maddələr bunlardır. İkisinin cəmi olur 200 qram. Əmələ gələn məhlul 200 qramlıq bir məhluldur. Biz də orada turşunun kütlə payını tapmalıyıqsa, necə eləyəcəyik? Omega bərabərdir. 98 bölünsün 200 vurulsun 100% bərabərdir 49%-ə. Vəssalam. Çətin olsa da maraqlıydı. 25. Reaksiyanın aparıldığı temperatur 30'dan 60'a qalxıb. Reaksiyanın başa çatma müddəti 120'dən neçəyə düşüb? Temperatur əmsalı 2'dir. Belə deyək, T1 30 Selsi, T2 60 Selsi, qammada 2. Sürətin neçə dəfə artdığını bu düsturla tapacağıq. VT2 bölü VT1 bərabərdir. Qamma üstü T2 çıx T1 böl 10. Qamma 2'dir. 60 çıx 30 böl 10 da eləyir 3. Sürət 8 dəfə artıb. Əgər sürət 8 dəfə artıbsa, tau 1 böl tau 2 də 8'ə bərabər olmalıdır. Yəni zaman 8 dəfə azalmalıdır. Bu da 120 böl x deməkdir.
Buradan x'i tapırıq. 15. 26'da nə deyir? Hansı maddələrin molekulunda 16 hibrid orbital var? Bir çəkib baxmalıyıq. Başqa yolu yoxdur. 3 metil butin 1. (16 hibrid orbital. Deməli, SP'lərdə 2, 2, 4, 4, 4. Hibrid orbitalların sayını deyirəm birbaşa. SP hibridləşmədə 2 hibrid orbital olur. SP2'də 3, SP3'də 4. Burada oldu 16. Bəli. Butadiyen 1,3. Çox güman ki olmayacaq burada. Baxaq. Butadiyen 1,3. Yəni divinil. CH2, CH, CH, CH2. Karbonların 4'ü də sp2 hibridləşməyə malikdir. 3, 3, 3, 3. Yəni toplam 12 hibrid orbitalı var. 2 metil butadiyen 1,3. Yəni izopren. Baxıraq. 4 karbon sp2 hibridləşməyə malikdir. Biri sp3. Olur 16 hibrid orbital. Götürürük. Butin 1. Karbonun ikisi sp hibridləşməyə malikdir. Diğer ikisi sp3 hibridləşməyə malikdir. Ona görə 12 hibrid orbital olur. Siklobutana baxsaq, 4 karbonu var. 4'ü də sp3 hibridləşməyə malikdir. Yəni 4, 4, 4, 4. 16 hibrid orbitalı var. Cavab 1, 3, 5 olacaq. 27. Uyğunluğu müəyyən edin. Müxtəlif temperaturlarda su ilə 3 turşu əmələ gətirirsə bu P2O5'dir. 0 dərəcədə metafosfat, 20 dərəcədə pirofosfat, 100 dərəcədə ortofosfat əmələ gətirir. 2'də deyir, 2 qat superfosfatın alınmasında istifadə olunur. Bu C və Y olacaq. 2 qat superfosfat fosforit mineralı ilə ortofosfat turşusunun reaksiyasından alınır. Yəni C'də və Y'də verilmiş maddələrin reaksiyasından. 3'də deyir ki, O2 ilə reaksiyaya daxil olur. Oksigenlə reaksiyaya həm fosfin, həm də fosfor daxil ola bilir. Fosfin hətta havada öz-özünə alışa da bilir adi şəraitdə. B, C, Y, A, D olacaq doğru cavablar. Və çatırıq situasiyalara. Alüminium ilə X mürəkkəb maddəsinin reaksiyasından relslərin qaynaq edilməsində istifadə olunur. Aha, gözəl. Bu birinci reaksiya. Reaksiyadan alınan bəsit maddə nəm havada oksidləşərək əvvəlcə yaşılımtıl, daha sonra qonur rəngli çöküntü əmələ gətirir. Deməli, bu dəmirdir. Öncə ferrum OH2'ye, sonra ferrum OH3'e çevrilir. 2 dənə də reaksiya burada. Birinci reaksiyanın istiliyi effekti 3360 kJ oldu. Bu da gözəl. 28'də deyir, X maddəsinin tərkibini və adını yazın. Bu maddə ferrum 3O4'dür. Dəmir 2 oksid və dəmir 3 oksidin qarışmasından yaranan bir qarışıq oksiddir. Adına magnetit də deyə bilərik. Dəmir yanığı da deyə bilərik. Bu reaksiya hansı reaksiyadır? Bəs alüminium plus ferrum 3O4 reaksiyasıdır. Alınır buradan alüminium 2O3 plus ferrum. Əmsallaşdırmıram. Lazım olsa əmsallaşdırarıq. 29'da deyir, ikinci, üçüncü reaksiyaların tənliklərini yazın və əmsallaşdırın. Aha. Bu reaksiyadan deyir, alınan bəsit maddə nəm havada oksidləşərək yaşılımtıl, sonra da qonur rəngli çöküntü əmələ gətirir. Bəsit maddə dəmirdir. Dəmir nəm havada, yəni oksigen və su ilə reaksiyaya girib öncə çevrilir ferrum OH2'ye. Əmsallaşdırmaq da lazımdır. Bura 2, bura 2 yazsaq nə olur? Dəmirlər bərabərdir. Burada 2 yazsaq nə olur? Oldu. Oksigenlər bərabər, bəli. Sonra həmin yaşılımtıl çöküntü, yəni dəmir 2 hidroksid, özü də yenə oksigen və su ilə reaksiyaya girir. Qonur rəngli ferrum OH3'e çevrilir. Yenə əmsallaşdırmaq lazımdır. Oksigen 5 dənədir, orada 3 dənədir. Neyniyək?
Bura 2 yazsaq. 4, 6, 7. 6 dənə hidrogen oldu. Bura 3 yazsaq. Olmadı. Bura 4, bura 4 yazsaq. 12. Bir dəqiqə. 8, orada 12. Bura suya 2 yazsaq. Deməli 8, 10, 12, 12. Bəli, oldu. Əmsallaşdırdıq. Və çatırıq son suala, 30-a. Birinci reaksiyanın grafikinə əsasən eni və ayrılan istiliyin miqdarını hesablayın. Birinci reaksiyanı təkrar yazıram. Alüminiumun magnetitlə reaksiyasından alüminium oksid və dəmir alınır. Bir də nə qədər istilik ayrılırdı? 3360 kilojoule verilib. Aha. Reaksiyanın istilik effektini də yazıram bura. 3360. Reaksiyanı əmsallaşdıraq. Bura 3, bura 4 yazaq. Oksigenlər bərabər olsun. Alüminium 8, dəmir 9. İndi qrafikdə görürük ki, başlanğıc maddələrdən biri 16 mol sərf olunub tamamilə. 16-dan 0-a düşüb. Biri də 16-dan N-ə düşüb. Çox sərf olunan alüminiumdur. Ona görə 16 mol sərf olunan alüminiumdur. Bəs yaxşı, ferrum CO4 neçə mol sərf olunacaq? Əgər 8 mol alüminium sərf olunduqda 3 mol magnetit sərf olunursa, 16 mol alüminium sərf olunduqda da 6 mol magnetit sərf olunacaq. Amma magnetit 16-dan düşüb N-ə. 16-dan 6-sı sərf olunubsa 10-u qalıb. Yəni N bərabərdir 10 mola. 16 var idi, 6-sı getdi, 10-u qaldı. Bir də reaksiyadan ayrılan istiliyin miqdarını hesablamalıyıq. Normalda 3360 kilojoule ayrılır. Məsələn, 8 mol alüminium sərf olunduqda deyirik 3360 kilojoule ayrılır. Amma bizdə 16 mol alüminium sərf olunub. Ona görə nə qədər istilik ayrılacaq? 6720 kilojoule. Belə. Vəssalam. Bitdi. Növbəti sınavlarda görüşənədək salamat qalın.